Bəzən sual verirsiniz mənə. Fadil müəllimlə mənim tanışlığım. Fadil müəllimlə mənim tanışlığım bir dənə toya gəlmişdim mən. Demə həmin vaxtda Fadil müəllim boşanma söhbəti gedirmiş arvadına, Ruslandan. Fadil müəllimlə tanışdığımız bir toyda mənə zəng elədi bir dostum var Azərbaycanda. Elçin. Zəng vurdu mənə dedi ki, bəs belə belə ay Rəqsanə. Səni toya istəyirlər Moskvaya. Mən də qayıtdım dedim ki, mən Moskvaya, qayıtdım dedim ki, mən Moskvaya, qayıtdım dedim ki, mən Moskvaya toya gedirəm. 5000 dollara. Mən sizə danışıram da 20 ilə yaxın olacaq bir də ər arvadıq. Dedi ki, bəs yaxşı, hə gedirsən əla. Bəs de görüm orada toyda şey Antamda kimdir? Mən sorğu sual verdim. O yan bu yan qiyməti bir tər 5000 dollar elədim. Sən biri. Qoyağım biraz qızsın hə burada. Nənəm demiş, ayol nə qəşəng daha bura. Hə. Getdik toya. Gəldim toya, toyda elə oynayıb oxuyurdum. Bir də gördüm bir oğlan mənə yaxınlaşdı. Dedi ki, ay xanım, olar aşağı düşəsiz? Dedim, nəyə görə? Dedi, gəlin ortada oynayın da. Dedim, mən kişilərin stoluna getmirəm. Dedi, xanım, kişilərin demirəm, yəni cəmaatın içində oynayın. Düşdüm aşağıda oynadım, bu mənim əlimə 5 deməli 5000 də rublla. Bir 5 dənə bura, 5 dənə bura əllərimi pulla doldurdu. Bu indi görməmişlər var ya, belə cəmaatın gözünə soxurlar ya o formada. Hə. Qaroç pulu verdi mənim əlimə, türkün məsəli. Ay bu pulu verən kim o birisi bütün kuruq biznesmenlər durdular, partalar, parta pulu yığışdıra bilmirəm. Yanında bir qız vardı, işçi Səbinə. Mən verirəm o pul aparır, mən verirəm o pul aparır. Onda belə Instagram, TikTok, TikTok zat yox idi da. Hə. Karoçi pulu götürdü, apardı. Canım sanaca desin. Sonradandan dedilər ki, Səbinə gəldi ki, bəs sizi Akstafaya toya istəyirlər. Nə qədər pul deyim? Dedim Akstafaya muzikantlarla falan getmək hardasa 15 min dollar. Onda Fadil mənim qardaşı oğlunun toyudur. Gəlib deyər 15 min qardaşı, qardaşı rəhmətliyə deyər ki, bəs belə 15 min olur. Gəlir qardaşına deyər, hə, bunların başları xarab olub, hə, 15 min dollar zat nədir? Bizim toyumuza gələcək Fədai Laçın, bizim toyumuza gələcək nə bilim kim, kim, kim. Hə, uca biz danışmışıq. O da deyir, ay sən istəyirsənmi bu qız sənin toyunda oxusun, oğlunun toyunda? Deyib istəyirəm. Deyir, o da sənlik deyil, mən gətirərəm. Sonra Fadil müəllim bizi dəvət elədi. Getdik toya, həqiqətən də o pulu bizə verdi. Bir dənə gözəl bir mənə paltar aldı. Ondan sonra aşk məşq başladı və artıq mən dedim ay Fazil müəllim, qadan qalım. Mənim iki dənə, onu da Aysundan ya, mənim iki dənə qızım var. Mən ərə getsəm mən tolka ailə quracağam. Yəni mən salam sağ ol eləyən adamlardan deyiləm də. Mən olsa toya gedirəm, pulumu qazanıram, ağlı başında adamım. Mən sadəcə istəyərəm ki, ailə qurum, qızlarımın arxasında bir ata olsun. O da qayıtdı ki, elə mən də istəyirəm ki, arvadımla boşanım.